Sabahınız xeyir olsun, Kanal 13 Nefrində xəbərlər izləyirsiniz. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağa və videoların daha çox insana çatması üçün bəyənib paylaşmağı unutmayın. Kamran Əliyev 5 rayonun prokurorunu təqaüdə göndərdi. Bununla bağlı əmri isə yeni baş prokurorun özü imzaladı. Əmrə əsasən Xətai rayon prokuroru Yusif İldırımzadə, Sabunçu rayon prokuroru Ceyhun Şirinov, Nəsimi rayon prokuroru Salman Məmmədli, Qəbələ rayon prokuroru Məqsəd Orucov, Yevlax rayon prokuroru Elxan Pənahov, eyni zamanda baş prokurorluğun maddi texniki təminat idarəsinin rəisi, 3-cü dərəcəli dövlət hədiyyə müşaviri Niyaz Məmişov da təqaüdə göndərilib. Qeyd edək ki, Elxan Pənahov Mərkəzi Seçki Komissiyasının sədri Məzahir Pənahovun qardaşıdır. Nazirlər Kabineti yanında operativ qərargahın xüsusi karantin rejimi çərçivəsində tətbiq edilən məhdudiyyətlərin daha bir qismi yumşaldılacaq. Belə ki, 18 may 2020-ci il gecə saat 12-dən etibarən Bakı, Sumqayıt, Gəncə, Lənkəran şəhərləri və Abşeron rayonu üzrə bulvar, park və istirahat məkanlarına girişə tətbiq olunan məhdudiyyət, həmçinin 65 yaşdan yuxarı insanların evdən çıxmasına tətbiq olunan qadağa da aradan götürüləcək. Nazirlər Kabineti yanında operativ qərargahdan verilən məlumatda mövcud sanitar-epidemioloji vəziyyət aktiv xəstə sayı və yoluxma sürəti əsas götürülməklə 18 may 2020-ci il gecə saat 12-dən etibarən Bakı, Sumqayıt, Gəncə, Lənkəran şəhərləri və Abşeron rayonu üzrə bulvar, park və istirahat məkanlarına girişə tətbiq olunan məhdudiyyətin 10 nəfərdən artıq qruplarda cəmləşməmək şərti ilə götürülməsi bildirilib. Həmçinin restoran, kafe, çay evlərində eləcə də bütün ictimai yaşayış məkanlarında müştərilərə yerində xidmət bərpa ediləcək. İctimai yaşayış obyektlərində qəlyan avadanlıqlarından istifadə istisna olmaqla restoran, kafe, çay evlərində eləcə də bütün ictimai yaşayış məkanlarında müştərilərə yerində xidmət saat 08:00-dan 18:00-dək bərpa olunacaq. 65 yaşdan yuxarı insanların evdən çıxmasına tətbiq olunan qadağa da ləğv ediləcək. Bununla belə 65 yaşdan yuxarı şəxslər COVID-19 virusuna yoluxmada risk qrupuna daxil olduğundan evdən zəruri hallarda çıxmaq tövsiyə edilir. Eyni zamanda insanların sıx toplaşdığı məkanlarda olmamaq, sosial məsafənin gözlənilməsi, qoruyucu vasitələrdən istifadə zəruridir. 18 maydan etibarən SMS icazə sistemi də ləğv olunacaq. Fəaliyyətinə icazə verilən sahələr üzrə iş rejimi pandemiya dövründə Nazirlər Kabineti yanında operativ qərargah tərəfindən təqdim olunan zəruri sosial davranış və sanitar-epidemioloji qaydalara metodiki göstərişlərə uyğun həyata keçirilməli olduğu bildirilib. Dövlət Təhlükəsizlik Xidməti və Baş Prokurorluq tərəfindən həyata keçirilmiş birgə əməliyyat istintaq tədbirləri nəticəsində həbs edilən Dövlət Sərhəd Xidmətinin rəis müavini General Leytinant Əfqan Nağıyev əslində kimdir? Sujetimizi izləyək. Dövlət Təhlükəsizlik Xidməti və Baş Prokurorluq tərəfindən həyata keçirilmiş birgə əməliyyat istintaq tədbirləri nəticəsində Dövlət Sərhədi Xidmətinin sahili mühafizəsinin vəzifəli şəxslərinin qanunla zidd əməllərinin qarşısını alınması barədə daha öncədən xəbər vermişdik. Faktla bağlı Baş Prokuror yanında korrupsiyaya qarşı mübarizə baş dairəsində başlanılmış cinayət işi üzrə Dövlət Sərhəd Xidmətinin rəis müavini General Leytinant Nağıyev Əfqan Vəliyoğlu, Dövlət Sərhəd Xidmətinin yüksək rütbəli hərbi qulluqçuları və mülki şəxslər şübhəli şəxs qismində saxlanılıb. Bəs Əfqan Nağıyev kimdir? Əfqan Nağıyev barəsində dövrü mətbuatda yetərli məlumat olmasa da, onun uzun illərdir sahil mühafizəsinə nəzarət etdiyi dəqiqdir. O, bu sahədə polkovnik leytinant rütbəsindən general leytinant rütbəsinə qədər yüksəlib. Əfqan Nağıyev 2004-cü ildə polkovnik leytinant ikən, sərhəd qoşunlarının yaradılmasının 85-ci il dönümü münasibəti ilə Azərbaycan bayrağı ordeni ilə təltif olunub. Əfqan Nağıyev növbəti dəfə 2008-ci ildə təltif edilib. Həmin vaxt polkovnik olan Nağıyev Dövlət Sərhəd Xidməti əməkdaşlarının Peşə Bayramı günü münasibəti ilə hərbi xidmətlərə görə medalı ilə təltif edilib. Bir il sonra Dövlət Sərhəd Xidməti əməkdaşlarının Peşə Bayramı günü münasibəti ilə Vətən uğrunda medalı ilə təltif olunub. 2012-ci ildə Dövlət Sərhəd Xidmətinin sahil mühafizəsinin rəisi Əfqan Vəliyoğlu Nağıyevə general mayor rütbəsi verilib. 2014-cü ildə 3-cü dərəcəli vətənə xidmətə görə ordeninə layiq görülüb.
2018-ci ilin avqustunda general-leytinant hərbi rütbəsini alıb. Xatırladaq ki, Dövlət Sərhəd Xidmətinin sahil mühafizəsi 2005-ci il 18 fevral tarixində Azərbaycan Prezidentinin sərəncamı ilə yaradılıb. Şirvan Oil şirkətinin podratçı təşkilatı olan Şirvan Drilling Limited bağlandı. Yüzlərlə insanın isə işsiz qalma təhlükəsi var. Şirvan Drilling Limited şirkətinin prezidenti Elxan İsmailov açıqlamasında Şirvan Operating Company Limited podratçı təşkilatın fəaliyyətinin dayandırılması barədə qərar qəbul edildiyini bildirdi. Buna səbəb isə COVID-19 pandemiyasının dünya neft bazarına təsiri və bunun nəticəsində neftin qiymətinin aşağı düşməsi olub. Nəticədə Şirvan Operating Company Limited'ın maliyyə ötəliklərini yerinə yetirməsində problemlər yaranıb. Ona görə də şirkətdə çalışan 900 nəfər işçi, heyəti ilə müqavilələrə yenidən baxılacaq. Hələlik isə rəhbərlik tərəfindən hansı addımların atılacağı məlum deyil. Elxan İsmailov mümkün olduğu təqdirdə hamının işlə təmin ediləcəyini, ancaq indidən hansı qərarın qəbul olunacağını deyə bilməyəcəyini qeyd etdi. Şirkətdə çalışan fəhlələr isə 286 nəfərin müqavilələrinə xitam verilməsini gözlədiklərini bildirdilər. Yaranmış vəziyyətə etiraz edən fəhlələr şirkətin baş ofisinin qarşısına yığışaraq rəhbərliklə yaranmış vəziyyəti müzakirə etməyə çalışır. Şirvan Operating Company Limited'ın prezidenti Vladimir Davalyatov jurnalistlərin suallarına cavab verməkdən isə imtina edib. Bakı Şəhər Mədəniyyət Başdarəsinin nəzdində olan qurumda direktor barəsində cinayət işi başlanıldı. Buna səbəb isə 7 nömrəli Uşaq Musiqi Məktəbinin direktoru Mehriban Rüstəməvanın məktəbdə işləyən müəllimlərin əmək haqlarını mənimsəməsi barədə daxil olmuş məlumat olub. Baş Prokurorluğun mətbuat xidmətindən verilən məlumata görə keçirilən istintaq əməliyyat tədbirləri nəticəsində Hüseynqulu Sarabski adına 7 nömrəli Uşaq Musiqi Məktəbinin direktoru Mehriban Rüstəmovanın vəzifə səlahiyyətlərindən sui-istifadə edərək, məktəbdə çalışan ayrı-ayrı müəllimlərə məxsus əmək haqqı kartlarını qanunsuz ələ keçirib, həmin kartlara köçürülmüş pul vəsaitlərini bankomatdan şəxsən çıxarmaqla, habelə müəllimlərin əmək haqqı kartlarına köçürülmüş aylıq əmək haqqının əhəmiyyətli hissəsini tələb edərək küllü miqdarda pul vəsaitini mənimsəməsinə əsaslı şübhələr müəyyən edildiyindən fakt üzrə Cinayət Məcəlləsinin 308.1-ci vəzifə səlahiyyətlərindən sui-istifadə maddəsi ilə cinayət işi başlanıb. Məhkəmə qərarına əsasən Mehriban Rüstəmovanın xidmət otağında ona məxsus Nəsimi rayonunda yerləşən yaşayış evində və avtomobilində keçirilmiş axtarış nəticəsində rəhbərlik etdiyi musiqi məktəbinin müəllimlərinin adlarını olan 40 ədəd plastik kart, müxtəlif ölkələrin valyutalarında saxlanılan 40.000 manata yaxın pul vəsaiti, musiqi məktəbinin şagirdlərinin adını olan 36 ədəd şəhadətnamə, məktəbin tarifləşmə və tabel cədvəlləri, əmir kitabı, 1 ədəd notbuk və iş üçün əhəmiyyət kəsb edən digər sənət və əşyalar aşkar edilərək götürülüb. Mehriban Rüstəmovanın məktəbin müəllimlərindən qanunsuz yollarla topladığı pul vəsaitinin bir qisminin qabaqçadan əldə edilən razılaşmaya uyğun olaraq Bakı Şəhər Mədəniyyət Başdarəsinin əməkdaşına verilməsi, digər qisminin isə özü tərəfindən mənimsənilməsinə əsaslı şübhələr müəyyən edilib. Azərbaycanda təhsillə bağlı mühüm qərar açıqlandı. Belə ki, 10-11-ci siniflərdə peşə təməyyüllü təhsil alan şagirdlər peşə təhsili müəssisələrinə müsabiqədən kənar qəbul ediləcək. Təhsil Nazirinin müşaviri Elnur Məmmədov 10-11-ci siniflərdə təhsil alan şagirdlər üçün peşə təmayüllü siniflərin təşkil ediləcəyini bildirdi. Elnur Məmmədov mövcud əmək bazarı ehtiyacları nəzərə alınmaqla müxtəlif peşə sahələrinə aid modullar tədris ediləcəyini, həmçinin şagirdlərin peşə təhsili müəssisələrinin təsərrüfat sahələrində və işə götürən təşkilatlarda təcrübə səfərinə cəlb olunacaqlarını vurğuladı. Bu siniflərin məzunlarına tam orta təhsil haqqında attestatla yanaşı, peşə istiqamətinin adı göstərilməklə sertifikat veriləcək və onlar peşə təhsili müəssisələrinə müsabiqədən kənar qəbul ediləcəklər. Sağ olun, daim yenilənən kanalımızı izləməyi unutmayın.